Ukrayna Rusiyanın 30'dan çox neft emalı zavodu, terminal və neft anbarını vurub. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski deyib. O, hədəflər və onların nə vaxt vurulduğu barədə detalları açıqlamayıb. Ukrayna Prezidenti hava hücumları ilə Rusiyanın iqtisadi imkanlarını azaltdıqları üçün hərbiçilərə təşəkkür edib. Qeyd edək ki, Rusiyada 30-ədək böyük neft emalı zavodu fəaliyyət göstərir, həm də daxili, həm dünya bazarları üçün böyük rol oynayan bu zavodlarla yanaşı, ölkədə neft məhsullarının saxlandığı yüzlərlə anbar da mövcuddur.